Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Bugün yenə Xəzər rayonu Binə qəsəbəsi Mehriban Qonşular deyilən ərazidə belə bir 3 otaqlı evimiz çıxıb satışa. Bura evimizin həyətyanı sahəsi. Gördüyünüz kimi geniş, maşın daxil ola biləcəyi bir həyətimiz var. Keçək evimizin içərisini sizə tanış eləyək. Evimiz 5 daş kürsüdə tikilib. Evə daxil olduqda belə bir koridor hissəsi, koridor sistemli evdir. Sağ tərəfdə belə bir yataq otağımız. Burada sanitar qovşağı. Burada bir yataq otağımız. Bura mətbəx. Burada qonaq otağımız, çox geniş, işıqlı qonaq otağımız. Evimizin qiyməti 48 min manat, real alıcılara endirim olacaq.